Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir gözəl həyət evimiz satışa çıxıb. Şəxsi özü üçün inşa elətdiriblər bu evi. İndi satışa çıxardıblar. Ümumi 2 sot yarımın içində tam təmirli, gir yaşa həyət evimizdir. Və bu həyətə sərbəst 4-5 dənə maşın daxil ola bilir. Evdə Biləcərdə Orxan marketin arxası. Qapıya qədər asfaltdır. Çox səliqəli bir küçədə, marketlər, bağça, məktəb, hər bir şey ətrafındadır. Buyurun baxın. Ev 3 otaqdan ibarətdir. Bura çöl görünüşüdür. Gördüyünüz kimi var belə üzüm tağları da var. Gördüyünüz kimi kürsülüdür. Hər bir şərait. Plus ki əşyalıdır. Yüngül var, əşyası var. Keçən evin içinə. Stili kombi sistemidir. Evə daxil olan kimi gördüyünüz kimi koridordur. Hər bir şəraiti var. Kuxna mebelinə qədər quraşdırılıb. Və gördüyünüz nə varsa hamısı qalmaq şərti ilə. Bura mətbəxdir. Genişdir. 3 otaq olsa da kvadratı təmiz 100 kvadratdır evin içi. Kondisionerə qədər var. Qonaq otağıdır. Gördüyünüz kimi 30 kvadrata yaxın qonaq otağı. Yenə qeyd edirəm. Ev Biləcərdə Orxan marketin arxasında. Marşrutlar da 92, 170, 202 də bir 200-300 metr məsafədə keçir. Gördüyünüz kimi yataq otağı. Gördüyünüz yataq dəsti zadı hamısı qalacaq. Otaqlar genişdir. Bura ikinci yataq otağı. Keçən sanitar qovşaqlara ayrıdır. Sanuzeldir. Bura belə razdivalka kimi. Burada hamam otağıdır. Kimin nə əlavə sualı olsa, buyurun zəng vurun, ətraflı məlumat verək. 3 otaq, 2 sot yarım içində tam təmirli, gir yaşa əşyalı satılır. Qiyməti də indi qeyd eləyəcək videonun altında. Bu qədər. Sağ olun.